Herkese selamlar dostlar. Bugün sakit bir video ile karşınızda olmayacağım. Kışkıracağım, stres olacağım, dəlləcəyik. Neyse. Bugün dostlar, keçen bölümde biraz karanlık ekran düşmüştü. Qara-qaranlıq ekranlar düşmüştür. Ve oraların hamısını tam çeke bilmemiştim. Checkpointer ne kadar kalıb o? Neyse, eyb olmaz, götürməmişik. Sıraz burada ışınladı bizi. Baxın, oradan o tərəfə, buraları falan göstərməmişim. Qaranlıq düşmüşdü. Və deyəsən, bunları tullananda yıxılmışdı. İnşallah bugün yıxılmayacaq, stres falan keçirməyəcəyik. Onda az-az danışmaqla videonu başlattım. Getdik. Lan, Allah! Neyse, checkpointdən istifadə edib. Bura gəldik. Bax, burada yıxılmayacam ki. Yıxılmadım. Qəşəyib bir dənələr gəldi. Yıxılmayacam. Qəşəyib bunu ala. Dur lan bura. Uy da. Qəşəyib gedirik hələ ki. Bombastik səviyyədə. Tullan, qəşəyib enerji. Bu enerjilər nəyə yaramır? 40 dənə enerji toplamıyorum. Hələ bir şey yaramır vallahi. Neysə. Gedib 5 qabaqlarda nəyəsə yarıya bilər. Bu nə qədər çəkəcək? Elə dönmə dolab kimi dönür. Hə, şükür. Qutardı. Bu nədir? Bu nədir ala? Hə, diplom çipsləri. Diplom özdə. O nə əlaqədir? Nəysə. Buradan tullanaq. Tullana. Gəzirə. ay, yıxılırdıq ha. Allah belanı versin lan. Düz checkpointin yanında yıxılmaq nədir? Düz checkpointin gedib yanında yıxıldım, mal kimi. Ay da. Aha. Fısam, qaç indi, qaç, Allah belanı, sənin mən. Yəni ki, ona başa düşdü ki, tələsməyin bir... Bir dəqiq, no. Yəni, ona başa düşdü ki, tələsməyin bir mənası yoxdur sadəcə. Yəni, gedəcəyik. Tələsməyə. Sakit. Gedəcəyik. Bunlar asandı. Güyədə, nəysə. Bunlar tullanandan sonra... Allah, belanı or... Hə, heçsənsə oraları keçdim. Qaldı buralar. Yəni ki, dostlar, mən keçən bölümdə yalandan demirdim, ha. Həqiqdən də boynum prosuyam. Yəni, görsünüzdə necə tullanıram. Tullana gəzirəm əslində. Nəysə. Oyunu prosuyam, biraz əlim tərlidir. Əlim biraz uyuşub. Gədə biraz bir şeylər sallayaq, yazıb bir abru, ba, Allah belan! Şükür, ay Allah, checkpointə çata bildim. Yəni ki, bu oyunu kim düzəldi, bə? Bu hamburgerlər, neymət deyə neymət. Hələ orada krovasanlar var. Neymət deyə hamısı? Aramızda neymət varsa, as aleyküm. Salam, neymət deyə sən? Neymət deyə hamısı? Yazı, gerək. Bə, bu krovasanların üstündə bir dəqiqə... Burada indizə checkpoint götürməmişdim. Nə tez checkpoint verdi ki? Yəni ki, bundan sonra çox çətinləşdirir. Nəysə, tortlar, zatlar var, heçsəniz keçə bilirik. Bə, əlim ki, örgəşdi, uyuşmurday. Görsün, nətər pro kimi keçirəm. Çak. Gördünüz? Biraz orada yıxılırdıq. Ətim pitələşdi. Pitələşdi nə də? Pitələşdi, yox bir. Nəysə. Tak. Geçin, checkpointimi salalım. Bir de ki, ağlamaq animasyonumuz necə idi, yorumları yazmağı unutmayın. Həh, nəysə, davam edirik. Həşdürüm şeylər qoy. Bu parkuru düzəldənin bən gəlmişinin, getmişinin, tövbə estağfurullah. Gəlmişinin, getmişinin, ellərindən öpərim yəv. Çıxdıq. İndi buralara diqqətli olmaq lazım. Səncə bir də checkpoint götürdümsə, checkpoint, bir də orada checkpoint var. Ora qədər çata bildimsə, bomba Allah belə. Və 15 dənə, 16 dənə centilmenimiz ölüb, bu da 17-ci olacaq. Görək, bu da öləcəkmi? Daha ki, qıcıq oldum, daha... 16-17 dəfə burdan tullanmışam. Hər dəfə də bax ora ilişir, gedir. Onda arxadan gelirim eləyirik. Gelirim nə də? Gerilim. Ay, bu bizim ayağımızdır belə. Bu da kolu. Nəysə. Onda gedirəm. 1, 2, 3.
Geçek, geçek. Bu bura tullanmaq yaxşıdır. Sonrası jeb bizi bir günlə düşür də. Qıcıq olur adam. İndi ayağımız adı o qədər vurmuşam bir-birinə. Ayaqlarım ağrıyır. Əsəbimlən. Sonra tullan, tullan, tullan. Allah bil. Son dəfə yoxlayacağım. Getdim, getmədim. Getmədim, getmədim. Geçek. Birincisi, dostlar, sizin izlediğiniz bir iki dansı değil, bunların bir iki dansı yok. Ama ben bayağıdan da 10-15 dansını eləmişim, ancaq da yıxılmışam. Gözde, görək bir centilmen döləcək. Bu, burada hemşe yıxılırdım, onda buradan, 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 tam. Allah, ay, da. Neysə, keçirik, görək. Ya Allah, keçdik. Aha, geçek, bir, ay. Sondu dostlar, tullandım tullandım, tullanamadım, sağ olun bugünlük bu kadar olsun, gələn videolarda görüşürük, bilmək olmaz, bəlkə hamısını keçdim elə, amma indi sağ olumuzu deyək, gələn videolarda görüşürük, əgər belə videoların davamını istəyirsə, yəni gördüyünüz kimi də, belə videoların davamını istəyirsinizsə, abunə olub like atmağı unutmayın, 40 like'dan sonra bir də çəkəcəm, stresdən biraz uzaq olaq, da nə olub olub, sən canı. Tullan geçsin. Ay, ola. Qaranlıqda nədir keçdi bura? Va mənə mə.